Prezident İlham Əliyev Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının təltif edilməsi haqqında sərəncam imzalayıb. Təltif olunanlar arasında Polkovnik Mənsumov Teyran Cavidoğlu, Polkovnik Şəhid Şükür Həmidov, Şəhid Kiçik Gizir Yusuf Sayda Xudayar Müslümoğlu, Şəhid Əsgər Dövlət Sayda Cəbrail Dövlətoğlu da var. Adlarını çəkdiyimiz şəxslər Azərbaycan Bayrağı Ordeninə layiq görülüb. Azərbaycanın 3601 hərbiçisi vətən uğrunda medali ilə təltif edilib. Onların sırasında 4 general mayor, 46 polkovnik və başqaları var. Onlardan 2756-cı ölümündən sonra bu medala layiq görülüb. Azərbaycanın 740 hərbiçisi Azərbaycan Bayrağı Ordeni ilə təltif edilib. Onların sırasında 2 general leytenant, 2 general mayor, 12 polkovnik və başqaları var. Onlardan 116-cı ölümündən sonra bu medala layiq görülüb.